Ölümlə üz-üzə qalan jurnalist Tahirə Məmmədqızı. 3 ay müddətində ölümlə üz-üzə dayandım və ağır vəziyyətdə olmuşam. Nazim Pişyari yalan danışmaqda günahlandırıldı. Və məhz həmin həkim məni həyata qaytardı. Meyxanaçı Samirənin narazılığı. Meyxanaçılar da gəlmədilər sizin yanınıza. Heç kim, heç kim. Qayıtdı ki, mənə çox lazımdır, onun oğlu əməliyyat olub, olub-olubdur. Səhər-səhər.